Bugün sizə Azərbaycan Judo millisinin serb əsilli məşqçisi Slavko Tekiçin çox səs-küy yaradan səmimi müsahibəsinin qısa xülasəsini çatdırırıq. Təsəvvür edin, Almaniyadakı 30 illik karyerasını qoyub Bakıya köçən bu təcrübəli mütəxəssisin bizim həyat tərzimiz və judoçularımızın gizli zəif nöqtələri barədə dedikləri, inanın ki, həm çox təəccüblü, həm də düşündürücüdür. İlk olaraq gəlin baxaq görək, bu adam niyə hər şeyi qoyub məhz Azərbaycana gəlib. Bəli, yığmanın baş məşqçisi Richard Trautmannın dəvəti öz yerində, amma əsas səbəb büdcə ilə bağlıdır. Fikir verin, Almaniyada sadəcə ev kirayəsi 1500 avrodan başlayır və oradakı xərclər həqiqətən dözülməzdir. Bakıda isə yaşamaq qat-qat asandır və qazandığı pulla daha rahat dolana bilir. İdmançılarımızın nizam intizamına toxunaq. Deməli, əvvəllər problem olan qəlyan və içki kimi məsələlər artıq tam həllini tapıb, amma indi vəziyyət fərqlidir. Judoçularımız telefondan ayrıla bilmir, yuxu rejimini pozur və məşqlərə gecikirlər. O, komandada ən intizamlı judoçu kimi ancaq Rəşid Məmmədəliyevin adını xüsusi çəkir və yeri gəlmişkən məşqçinin öz qızı da artıq kimonosuna Azərbaycan bayrağı tikib, gələcəkdə ölkəmizi təmsil etmək arzu ilə yaşayır. Görünən odur ki, ölkəmizin qonaqpərvərliyi və rahat həyatı xarici mütəxəssislər üçün lap göydən düşmədi. Ancaq o tatamidə daim zirvədə qalmaq istəyiriksə, idmançılarımıza quru istedadla yanaşı mütləq dəmir intizam da lazımdır.